Abşeron rayon icra hakimiyyətinin təşəbbüsü ilə Xırdalan şəhər 2 nömrəli tam orta məktəbi müəllim və şagird kollektivi Füzuli rayonundakı hərbi hissədə Novruz şənliyi təşkil edib. Bayram tədbirində Milli Məclisin sədri müavini Bahar Muradova, Füzuli rayon icra hakimiyyətinin rəhbərliyi, Xırdalan şəhər 2 nömrəli tam orta məktəbi müəllim və şagird kollektivi, ictimaiyyət nümayəndələri, əsgər valideynləri, Qarabağ müharibəsi veteranları və şəhid ailələri iştirak ediblər. Milli Məclisin sədri müavini Bahar Muradova, Füzuli rayon icra hakimiyyətinin başçısı Ali Aliyev, Xırdalan şəhər 2 nömrəli məktəbin direktoru Ədalət Cəmalova əsgərlər qarşısında çıxış edərək bayram münasibəti ilə onları təbrik edib, çətin və şərəfli xidmətlərində onlara uğurlar arzulayıb. Hərbi hissə komandanlığı Abşeron rayon icra hakimiyyəti rəhbərliyinə Novruz bayramı tədbirinin təşkilinə görə öz minnətdarlıqlarını bildirib. Bayram xonçaları və məktəblilərin əsgərlərə topladıqları kitablar şəxsi heyətə təqdim edilib. Novruz bayramı münasibəti ilə Xırdalan şəhər 2 nömrəli tam orta məktəbi müəllim və şagird kollektivi tərəfindən Cocuq Mərcanlı kənd tam orta məktəbinin şagirdlərinə bayram sovqatı aparılıb, məktəbin ərazisində xatirə ağacı əkilib. Aprel şəhidlərinin xatirəsinə uzaldılmış abidə ziyarət edilib. Önünə gül dəstələri qoyulub. Səfər zamanı məktəbin müəllim və şagirdləri məktəbin fəaliyyəti ilə yaxından tanış olublar. Cocuq Mərcanlı məktəbinin direktoru Zamin Həziyev məktəblərin qardaşlaşmasını xatırladaraq deyib ki, bundan sonra Xırdalan məktəbi ilə bizi dostluq əlaqələri bağlayacaq. Bircə görəcəyimiz bütün işlər Azərbaycanımızın daha da inkişaf etməsi, cəmiyyətimizin bilikli olması üçündür. Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin direktoru Ədalət Cəmalova qardaşlaşan Xırdalan və Cocuq Mərcanlı məktəblilərini bir-biri ilə daim əlaqə saxladığını, dostluğun, qardaşlığın bariz nümunəsinə çevrildiyini diqqətə çatdırıb. Səfər çərçivəsində Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin müəllim və şagirdləri Ermənistan silahlı qüvvələrinin atəşi nəticəsində mülki şəxslər, sahibi Allahverdiyevanın və onun nəvəsi 2 yaşlı Zəhra Quliyevanın həlaç olduğu yerə baxış keçiriblər. 2016-cı ilin aprel döyüşlərində şəhid olan hərbi qulluqçuların ayrı-ayrılıqda evlərində olub, onların ailə üzvləri ilə görüşüb və Novruz bayramlarını təbrik ediblər. Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin direktoru Ədalət Cəmalova şəhid ailələri ilə görüşdə qeyd edib ki, üç rəngli bayrağımız prezident İlham Əliyevin rəhbərliyi altında birlik və bərabərlik içində işğaldan azad edəcəyimiz Dağlıq Qarabağda, Şuşada, Xankəndində və digər gözəl guşələrimizdə dalğalanacaq. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.